Şəki şəhərində Təzə Parka yaxın ərazidə 6 sot həyətdə 2 mərtəbəli ev satılır. Bu evin qarşıdan görünüşüdür. Gördüyümüz həyəti, maşın girən qapısı, sol hissədə, bu hissədə hamam, ayaq yolu. Alt mərtəbənin təmiri zəifdir, yəni təmiri yoxdur hal-hazırda. Yəni podval kimi də istifadə olunur. Amma səliqəlidir. Bu alt mərtəbənin vəziyyətidir. Təmir eləyib buraları otaq eləmək mümkündür. Bu ikinci mərtəbəyə çıxış. İkinci mərtəbədə belə bir balkon var evin qabağında. Bu həyətin görünüşü. Evə giriş girdiyimiz zaman bu hissədə böyük bir mətbəxdir. Bura zalı. Bu bir otaqdır. Otaqların hamısı genişdir. Ümumilikdə ikinci mərtəbədə 4 otaq, bir mətbəx var. 3 yataq otağı, bir böyük zal. Bu gördüyümüz böyük zal. Bu üçüncü otaq. Bu hissədə burada belə bir otaq olub, ara kəsmi ilə arası kəsilib. Burada 2 otaq olunub hal-hazırda. Yəni bir otaq iki yerə ayrılır.